Bir müddətdir ki, özümdən qaçmağın məsafəsini ölçürəm. Bugün ən sonuncu nöqtədəyəm. Qəribədir. İllər əvvəl həmin nöqtədən yola çıxmışdım. Demək, elə sonuncu mərhələ məhz başlanğıc mərhələsiymiş. Bu işlərdə sağ qalmağın rəqəmsal yayımla bənzərliyi eynidir. Necə deyərlər, görüntü ya var, ya da tamamilə yox səviyyəsindədir. Bizdə orta yol hələ görülməyib. Ya varsan, ya da yoxsan. Heç olmamsan da. Bəs orta yolla üz tutmaq yoxlasaq necə olar? O zaman çox güman ki, bu dəfə yolumuz tamam fərqli birisi ilə kəsişəcək.
lap əvvələ dönməli olacaq. Həm də hər şeyin başladığı yerə.